Salam dəyərli izləyicilər. Bu gün sizlerle dadı damaqdan getməyən, ətri evdən çəkilməyən limonlu keks hazırlayacağıq. Pambıq kimi. Əvvəlcə limonun qabığıları rəndələyirik. Yəni ancaq üst hissəsini, sarı hissəsini rəndələyirik. Çalışın ağ hissəsinə keçməyin, çünki onun ağ hissəsi acı olur. Sadəcə üzünün sarı hissəsini veririk. Yəni çox gözəl ətir, çox gözəl i verir. Yəni qeyd edeyim ki, quruyub eləmir keksim içində. Yəni gördüyünüz qədər ağ hissəyə qədər. Ağ hissəyə qətiyən keçməyin. Daha sonra həmin o 2 limonun suyunu sıxırıq. Məndə bu qədər çıxdı su, sizdə artıq da çıxa bilər az da. 2 dənə yumurtanın üzərinə 1 stəkan dağılsın. 200 qramlıq şəkərdən söhbət gedir burdancaq. Şəkər tozunu tökürük və yaxşı da çalmağa başlayırıq. Yumurta ağarana qədər. Tam ağarmasa da olar, onsuz da üzərinə digər məhsullar tökülür. Daha sonra üzərinə 1 dolu stəkan süd Yarım stəkan duruyaq. Və qalan limon suyunu, yəni 2 limondan çıxan suyumuzu əlavə edirik. Onlar birlikdə bir az qarışdırırıq. Yəni çox qarışdırmağa ehtiyac yoxdur. Və içərisinə burada cəmi 2 stəkan yarım un qedir. Yəni mənim yumurtama görəyim, limon suyuma görə iki stəkan yarım tam ölçü oldu. Sizdə bu 3 stəkanda ola bilər, 2 də ola bilər. Ola limonunuz lap xırdadır və ya da yumurtavız çox xırdı olsun, 2 stəkan keçsin. Amma mən əksəriyyət 2 stəkan yarım 3 arası gedir. Tökək bunları qarışdırdıqdan sonra üzərinə limon qabığını da əlavə eləyirik, qəşəng qarışdırırıq. Yəni gördüyünüz bu formada xəmir alınır. Xəmirimiz bundan nə çox turu eləməyin, nə çox bərk eləməyin. Bərk olsa çörəyi kim alınır. Mənim keks qabım bu cürdür. Yəni gördüyünüz kimi granit filan deyil. Keks qabının hər tərəfini, içərisin qıraqları kərə yağı ilə. Amma yenə yəni, qeyd edim ki, duru yağla olanda yağ xəmrin üzünə çıxır. Yaxşı şişməyə qoymur. Kərə yağı ilə hər tərəflini yaxşıca yağlayırıq. Hə, heç bir aras boşluq qoymayın. Və üzərinə yarım xörək qaşığı, bir xörək qaşığı fərq etməz. Un əlavə edin. Unu sadəcə əl vurmayın. Qabı bu formada yelliyərək hər tərəfinə yayın. Qalan artıq onun içərisindən boşaldın. Və məhlulumuzu, hazırladığımız kek xəmirinin qabın içərisinə tökə bilərsiz. Qeyd etdim ki, bu formada olan xəmirlərdə, yəni qabı yağlanıb unlananda qətiyə yapışmır. Heç bir yapışma, yamma olmur. Yamma daha doğrusu peçdən asılıdır. Mənim peçim gördüyünüz kimi belə bir peçdir. Yəni peç əvvəlcədən daha doğrusu 10 dəqiqə Əvvəldən 180 dərəcədə isidirik. Mən keks qabımın altına peçin öz qabını qoymuram, belə köhnə tavaları dəyərləndirirəm. Yəni keksimiz hər dəfəsə bir yarım saat, 40 dəqiqə. Yenə də deyirəm, o peçbizdən əslində bişir. Bişəndə görürsüz ki, özü aralanır. Və bir az soyuyandan sonra, bir 10 dəqiqə sonra götürüb 3-4 dəfə belə möhkəm yerə vuranda Onun qalan qaba yapışan hissələri də ayrılır özündən. Yəni artıq bir nəsə eləməyə, tərpətməyə ehtiyac yoxdur. Və gördüyünüz kimi keksimiz bucür rahatlıqla, bucür asan çıxır. Nə yapışmır, nə bir şey eləmir. Yəni çox gözəl alınır. Yumşaqlığı yumşaq, ətri, yəni ətrinə söz ola bilməz. Bütün evi limonun o gözəl ətri bürür. Ən yəni, qeyd edeyim ki, keksə ətri verən onun suyundan daha çox qabığıdır. Qabığının ətri daha çox verir, yəni suyundan çox ətri qabıq verir. Yəni bu cür gözəl keksimiz hazır olur. Elə bilirsiz ki, alınma baton kekslərdəndir, amma heç kim bilməz evdə hazırladığınızı. Hazırlayan hər bir kəsə nuş olsun.